Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Qoşaqala qapılarının qarşısına gəldilər. Birinci xanım Mehriban Əliyevanın təşəbbüsü və Heydər Əliyev fondunun dəstəyi ilə İçəri Şəhər Dövlət Tarix Memarlıq Qoruğunda aparılan bərpa konservasiya işləri Qoşaqala qapılarında əhatə edib. Dövlətimizin başçısına və birinci xanıma bu qapıların və ona bitki olan qala divarının bərpası İçəri Şəhər Dövlət Tarix Memarlıq Qoruğunda bu il görülən və gələn il icra olunacaq işlər, Heydər Əliyev fondunun təşəbbüsü ilə həyata keçirilən istedad layihəsi barədə məlumat verildi. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva 2016-cı ildə Qoşaqala qapıları yaxınlığında aparılan arxeoloji qazıntılar zamanı aşkar edilən 17-ci əsrə aid yeraltı hamama baxdılar. Bakı Xan Sarayı kompleksində aparılan bərpa işləri ilə tanış oldular. Burada baqqal, süvenir və ənənəvi sənətkarlıq nümunələrinin sərgi və satış qalereyası İçəri Şəhər Ənənəvi İncəsənət Mərkəzi yaradılıb. Bildirildi ki, Bakı şəhərinin tarixində əhəmiyyətli yeri olan Bakı Xan Sarayı yaxın gələcəkdə əsaslı yenidən qurmaq, aparılan konservasiya və bərpa işlərindən sonra muzey şəklində ictimaiyyətə təqdim ediləcək. Dövlətimizin başçısı və birinci xanım görüləcək işlərlə bağlı tapşırıq və göstərişlərini verdilər.